yalandan yanma. Dünya tarixinin ən böyük kəşflərindən biri elektrikdir. Demək olar ki, dünyanın hər yeri elektrik enerjisi ilə işləyən lampalarla işıqlanır. Halbuki bu böyük kəşf bundan tam 14 əsr əvvəl Quran ayələrində diqqət çəkilmişdir. Qovulmuş şeytandan Allaha sığınıram. Allah göylərin və yerin nurudur. Onun möminlərin qəlbində olan nuru, içində çıraq olan bir taxçaya bənzəyir. O çıraq şüşənin içindədir. Şüşə isə sanki inci kimi bir ulduzdur. O çıraq təkcə şərqə və ya təkcə qərbə aid edilməyən, daim günəş şüaları altında qalan mübarək zeytun ağacından yandırılır. Onun yağı özünə od toxunmasa da, sanki işıq saçır. Bu, nur üstünə nurdur. Allah istədiyini öz nuruna yönəldir. Allah insanlar üçün misallar çəkir. Allah hər şeyi biləndir. Nur surəsindəki bu ayədə işıq verən bir obyektdən bəhs edilir. Bu obyektin xüsusiyyətlərindən günümüzdə dünyanın hər yerində istifadə edilən elektrik lampasına işarə olduğu aydın olur. Çünki lampa şüşənin içindədir və eyni ilə ayədə təsvir edildiyi şəkildə ulduz kimi parlayır, işıq saçır. Bu obyektin yanacağının şərqə və qərbə aid olmaması bu cismin yanacağının fiziki ölçüdə olmadığının bir işarəsidir. Necə ki, lampanın yanacağı olan elektrik maddə ölçüsündə deyil, enerji ölçüsündədir. Ayrıca ayədə bildirildiyi kimi şam, neft lampası kimi aydınlandırıcılardan fərqli olaraq elektrik lampası od olmadan yanır. Bütün bu məlumatları nəzərə alaraq bu ayənin insanların çox vacib kəşfi olan elektrikə işarə etdiyini düşünmək olar. Əlbəttə doğrusunu Allah bilir.